Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Afət Fərman qızı saxlanılıb. Big Az, Baku Post Az'a istinadən xəbər verir ki, Müğənni Afət Fərman qızı polis əməkdaşları tərəfindən bugün Heydər Əliyev adına beynəlxalq havalimanında saxlanılaraq adiyyatı üzrə məhkəməyə təhvil verilib. Qeyd edək ki, Müğənni Afət Fərman qızı bugün səhər saatlarında Moskva-Bakı reysi ilə Azərbaycana gəlib. Xalq artisti Flora Kərimova ilə olan məhkəmə çəkişməsinə görə Afət Fərman qızı barəsində Binəqədi rayon məhkəməsi tərəfindən barəsində həbs axtarış elan olunub.